Ki Fransa Qafqazda sabitliyi pozmaq üçün bugün əlindən gələni eləyir və biz bu prosesləri yalnız Gürcüstan nümunəsində deyil, eyni vaxtda da Ermənistan nümunəsində görürük. Azərbaycana da çox belə deyək, cəhd elədi, diş atmağa və s. səfiri buradan çağırdı, göndərdi. Bəli, İndi sonra özü də sonra qaytardı, bilmirik bu səfiri ora 2 həftəlik, bəlkə də istirahətə gedirmiş, plyajda ola da. bilər. Bilmirəm, amma ən Məsələn, azından nümayiş etdirmək istəyirdi, iş göstərmək istədi. Azərbaycan da əlin dalından itələdi. Yəni o səfir 12 gün Azərbaycanda olmadı. Burada kiminsə havası suyu əskildimi? Yox, əksinə. Əksinə. İndi isə eyni şeyi Ermənistanda həyata keçirirlər. Daha doğrusu, baxın, Ukraynada da hiss olunur Fransanın verdiyi və yerini yetirmədiyi vədlər. Ukrayna qaynayır. Gürcüstan da eyni ilə. Ermənistanda da sakit deyil. Xüsusilə deyil, Gürcüstan tərəfində. Və o Avropa İttifaqının missiyası da aşağı o casus missiyası adlandırırıq da. Mən onu elə deyirəm. O casus missiyası da məhz Fransa tərəfindən idarə olunur. Əgər Fransalı general gəlib bu missiyanı ərazidə yoxlamasın, inspeksiyasını həyata keçirirsə, deməli onlara bir tabeliyi var. Tabi olmadığın quruma sən niyə hesabat verəsən ki? Tabi olmadığın qurum mənim evimdə nə işi var ki? Və yaxud da mənim kabinetimdə. Bax, bu məsələlərdə Fransanın, belə deyək, qeyri-sabitləşdirici rolunu Qafqaz ölkələri bir dəfəlik, belə deyək, ortaq bir məxrəzlə Fransanı regiondan çıxarmalıdırlar. Amerika əsgərinin Fransa siyasətinin ayağı dəydiyi yerdə ot itmir. Bunu bir dəfəlik anlamalıyıq. Şəffaf bir şəkildə əməkdaşlıq etmək niyyəti olan bir hakimiyyət, məsələn, Holland kimi, heç olmasa Sarkozy kimi və s. gələrsə, baxarıq o zaman onların, belə deyək, bəyanatlarına, onların bizə olan münasibətlərinə. Amma cənab prezident dünənki tədbirdə də bildirdi, müstəmləkə kimi bizə baxmamalıdırlar, başqa dövlətləri özlərindən kiçik görməməlidirlər. Fransa Napolyondan sonra bir dəfə olsun ərazidə qalib tərəf kimi çıxmayıb öz ordusu ilə. Amma Azərbaycan 21-ci əsrin qalib ordusudur. Bizə elə çəpəki üstdən aşağı baxmasınlar. Baxarlarsa cavablarını da verərik. Gərəkirsə ayrı tədbirdə görərik. Bu günləri Çad hərbi bazasını Fransanın ərazisindən çıxarır. Seneqal Fransız dövlət dilindən, Fransız dilindən imtina edir. Daha əvvəl Mali, Niger, Burkina Faso, bunları demirəm, onlar da hərbi kontingentin Fransanın çıxartdı. Deməli, Afrikadan Fransa qovulur, oradan çıxır, ora daha çox kim yaxınlaşır? Rusiya və Türkiyə, Afrikaya. Fransa da buna cavab olaraq müqavimət potensialı olmayan, impotent bir vəziyyətə gəlmiş Ermənistana soxulur. Ermənistanın zaten kimisə itələmək imkanı yoxdur ki. Ermənistanın bir məgər imkanı var ki, kiməsə qarşı diş göstərir. Xeyr, dişini də çıxartmışıq, başını da əzmişik. İndi kim gəlir, daxil olur. Kanada gəlir, girir, İran gəlir, girir, ABŞ girir, Fransa girir. İstifadə olunmağa meyilli bir Bəli, özü də yeni bir qucaq axtarır. O da var. Yəni özü də ona meyillidir. Amma başqa yolu da yoxdur. Rusiya ilə münasibətlər pozulduğu bir vaxtda onu kimsə heç olmasa sözlə əvəz eləməlidir. İndi bu proseslər gətirib ona çıxarıb ki, Ermənistan anlayıb ki, Fransa buna sözdən başqa bir şeylə yardım edəsi deyil. Ermənistan yəni bunu Hə, anlayıb mı? yəni ən azından indiki o delimitasiya, demarkasiya proseslərinin davam etməsi, sərhəddə baş verənlər bunu deməyə ən azından sözdə əsas verir. Amma 100% ki, bu tam uğurla qurtaracaq, bitəcək, bitəcək deyəndə mən bütün sərhəd boyunca 1700 kilometr nəzərdə tuturam. Bunu hələlik deyə bilmərik. Amma hər bir halda Ermənistandan gələn bəyanatlar, xüsusilə də dəhlizin açılması ilə bağlı, onlar dəhliz demir, onlar deyir, bütün kommunikasiyaların, yəni Ağrıdağ Mirzəli vardı, onların xarici işlər naziri. O dedi ki, biz Azərbaycan və Türkiyə ilə Ağrıdağ Mirzəli. Ararat Mirzayandır, amma Ararat dağı yoxdur, Ağrı dağ var. İndi mən Ha, onun o adını bilir, Azərbaycan dilinə tərcümə edirəm Siz də. Ağrıdağ Mirzəli bir anlık kimdən danışırsınız? Yo, özü de ki var. O döyülmüş geçmiş spikeriydi. Bəli. İndilər bu vəzifədə döyülməyib. O möhkəm döymüşdülər. 9 noyabrın bəyanatı imzalandı ha. Bəli. Elə bildilər ki, ölüb, sonra əl çəkdilər, sonra məlum oldu ki, ölməyib. İndi son günlərdə bir-iki dənə isti bəyanat gəlir.
Bu nə ilə bağlıdır? O öz dili ilə deyir ki, Ermənistan Xarici İşlər Naziri, biz Türkiyə və Azərbaycanla kommunikasiyaların açılması ilə əleyhinə deyilik. Düzdür, belə bənzər bəyanatlar eşitmişik. Amma indi bu fonda bu bəyanatı verməkləri biraz mənə də maraqlı gəldi. Çünki 2 gün əvvəl də Türkiyədə Ermənistan və Türkiyənin yüksək rütbəli məmurları sırf kommunikasiyaların açılmasını müzakirə ediblər. Bəli. İndi də Qazaxıstanda görüş keçirilir. Qazaxıstan prezidenti də Ermənistana gedəndə məhz bu məsələni, Çin də bu məsələdə maraqlıdır, bu orta dəhliz və Zəngəzur dəhlizinin açılmasında. İndi bu proseslərin hamısını bir yerə yığıb, altını bir xətt çəkib, ortaq məxrəc axtaranda görünən odur ki, Qazaxıstan görüşündə bu Zəngəzur dəhlizinin açılması ilə bağlı önəmli bir qərar qəbul ediləcəyi ehtimalı böyükdür. Siz necə düşünürsünüz? Yəni, Qazaxıstan bu prosesdə necə rol oynayacaq? Həm də Qazaxıstandan açıqlama gəldi ki, biz heç bir vasitəçilik etməyəcəyik. O doğrudur. Zaten özür istəyirəm, bir də kəlmə ilə deyim. O vasitəçilik olmamaq məsələsi əslində bu prosesin təməl prinsipi olmalıdır. Niyə? Brüsseldə görüşdük, Praqada görüşdük, nə bilim, çox yerdə görüşdük. Yəni onu demək istəyirəm də, Qazaxıstan görüşdüyü nəticə olmadı. Amma o zaman biz təbii ki, neytral bir yerdə görüşəcəyik də. Qazaxıstan həm Çinlə yaxşıdır, həm Fransa ilə, həm bizlə, həm Qərblə, həm Şərqlə, həm Rusiya ilə, həm Ermənistanla. Həm də Türk dövləti. Bəli. Bu da önəmli faktordur. Bu məsələ, bilirsinizmə, ən ideal bir, indi Gürcüstanda görüşməyin mənası yoxdur, da doğru mu? Daha yaxın olardı. Oranın özündə də indi baş verən proseslər görüş haqqında düşünməyə, nəyəsə təşkil etməyə imkan verir. Amma burada Qazaxıstan iki tərəfli formatda görüşürük. O təşkil edir görüşü, ötür çıxır gedir. Sadəcə məkan sahibi olaraq. Üçüncü tərəf gələndə öz maraqların qoyacaq ortaya. İstəyir Fransa olsun, istəyir... Bununla bağlı.